Braziliyadan qaydan kimi o qarışıq daxili aləmi ilə ilk işi gəlib məndən obraz yaratmaq oldu. Amma öz aramızdı. Sənin ruh halın heç mənim xoşuma gəlmədi ya. Biraz qaranlıq, biraz parıltılı, biraz əcaib, amma ən əsası həmişəki kimi seçilən. O bugün dünyanın ən tanınmışıdır. Mən onunla qürur duyuram. Braziliyadan, ayağının tozuyla. Toz var Braziliyada, hiç bilmirəm. Var, var. Var. Baxın görün yanımda kim var? First things first, I'ma say all the words inside my head. I'm fired up and tired of the way that things have been. Oh, bu yakışır, necə deyərlər, formatı sənə özəl. Tərif kimi alınmasın, biz elə bir sənin verilişlərə baxa-baxa böyümüşük. Ona görə də sənə də bu yakışır, ablacım. Bəli, mənim bir 55 yaşım var. Braziliyada neçə nəfərə? 1500 nəfərə. 1500 insanın qarşısında master class keçən bir şəxsiyyət yanımda əyləşir. Çox. I love you. I love you. Görək, anarın iç dünyası nədir və necədir? Hə. Gözəl qızam. Belə söyləyim, bildiyimiz kimi daha oca artıq 21-ci əsrdə texnologiyalar inkişaf edir. Müasir usulluqla makiyaj edəcəm. Bax, bu aparat vasitəsilə tonalini çəkə bilərik. Aparat vasitəsilə yəni ki, göz sürməsini çəkə bilərik. Təbii ki, vaxt az olduğundan mən bunu o qədər də göstərmirəm. Birazdan birdən sizə ehtiyac olmaz. O da, yəni ki, belə müasirlə, zamanla ayaqlanmaq. Yaxınlaşırıq, Halloween oldu yaxınlarda və niyəsə görə, yəni ki, belə sadə mışı-pışı-pışı makyajı yox, sırf... O, bəyəl dediyin kimi, Türkiyə demiş, elə sənə də o yakışır. Hə, onu eləyək. Oradan Paris Hilton deyir, ölürəm o üçün. Takibə də alıb, belə münasibət də var. Nəcə belə deməyib, gəl məni bəzə. O da gələcəkdə olacaq. Daha çox səliqə söhbət et. Mən təmizliyə daha çox önəm verirəm, diqqət və bir az belə təmizliyi, parıltılı zadə olanda uca artıq bilirlər, bilmirlər nə ilə tuturlar o söhbəti, amma bilirlər ki, bu mənimdir, çünki çirkli işləyənlər çoxdur aramızda. O belə insanın qarşısında masterclass-a gedib və kapşonkada başı bağlı, belə kapşonlu bitdə səhniyə çıxan adamdır. Çoxlarını təəccübləndirən, hətta arxada, üstünə, belində bayraq. O, ümumiyyətlə, yəni ki, həm Braziliyalılar, həm bizim hər kəs şoka düşmüşdü, niyəsə görə. Tam belə təsadüfədən elədiyim bir şey idi. Axşamlar belə əsl Azərbaycanlı kimi, əsl Azərbaycanlı şov, biznes nümayəndəsi kimi xoşlayıram mən də girim sosial şəbəkədə, baxım nə baş verir, kim kimə söz attı, kim ki, hər şeydə olmaqlı daha çox xoşlayıram ki, baxım mənsiz bir anda ötməsin deyə. Aha. Onunla məşğuluram, girib baxıram. Girib bax, deməli... Qanımız da var. Hə, qanımız da var. Özdə, belə söyləyim də, saxta profilim də var. Boynuma dalıram. Hər kəsi də belə hamını izləyirəm kənarda. Öz şəxsi profilimdən də izləməsəm. Amma belə izləyirəm. Əsas mənə maraqlı olan insanları, həqiqətən maraqlı olan, hansı ki, motivasiyonunu pozmayacaq və yəni ki, belə rahat olacam, pozitiv alacam onun postlarını, onları izləyirəm. Digər hantları ki, kontroldə saxlamalıyam. Aha, yəni məcburiyyətdən izləyəm. Hə, kontroldə saxlamalıyam ki, yəni ki, bilirsiniz, bu... Yəni ki, hər hansı peşə elə bir peşədir ki, kənardan hər kəsi saxlamalısan kontroldə ki, birdən çərçivəsindən çıxar nəsə edir, dərhal bilin. First things first, I'ma say all the words.
anarı niyə bütün dünya bu qədər belə qaldırıb əl üstündə? Hansı ki indiki gənclərimiz güya anarın yanına make-up'a getmirlər. Artıq orta yaşlı nəsil gedir ancaq. Yox, məndə müştərilərin arasında gənclər də var, orta nəsil də var, yaşlı nəsil də var. Mən heç vaxt heç kimi o kateqoriyadan bölüb saxlamıram. Və üstə gəl, müğənnilərin arasında da, məsəl üçün, belə çıxır ki... Sevda məsələn, Sevda gəlir, Natavan gəlir, Damla gəlir, məsəl üçün. Yəni, sən paylaşımlarından da biraz irəli gəlir. Paylaşımlarından irəli gəlir, onu izah edeyim. Əslində, gənc dərini hamı eləyə bilər. Hər kəs sıradan biri. Amma yaşlı və problem dərinin öhdəsindən gəlmək hər adamın əlindən gəlmir deyə mənim özəlliyim də onda oldu. Mən, okey, hamıya sübut elədim ki, mən gənc dərini bacarıram. Hamı da bilir, keçmişə qayıtsaq, 18 il öncəyə qayıtsaq, hamı da görüblər bütün klipları, layihələri və s. və ilə xəyələri. Bütün cavanlıqda amar bəsif. Və mənim özəlliyim də o oldu ki, yaşlı... Əsəbləşmə. Əsəbləşirəm, siz niyə görə zümrüt, yaxşı mövzuya toxundu. Yaşlı dəriyə toxundum və problem dəriyə toxundum və dünyada seçildim. Bunu dünyada heç kəs bacarmır. Bizim həm yerlilərimiz və o dırnaq arası həmkarlarımız və digərləri, elə show biznesin arasında xalq artistləri də var, adlarını hiç çəkməyəcəm, onlar üçün böyük reklam olar. Onlar fəxr eləməlidirlər, onlar əksinə... Belə paxıllıq bir hissi keçirdirlər. Mən də onu deyiləm ki, mən müğənni deyiləm, mən rejissor deyiləm. Siz qurur duyun ki, bu naxş, bu şans mənə düşdü və dünyada mən seçildim. Hər kəs deyib ki, dünyada bunu batırır. Zümrüt, inan ki, orada səhniyə mən çıxanda məndə böyük mandraj yaşadım. Mən belə çox qorxdum. Deyirəm ki, mən səhniyə çıxmayacaq, menedjerim məni itələdi. Dedi ki, yox, mütləq uca kontrakt böyük cərmələri vardı onun. Və o səsküyü, o qışqırtılar... İndən belə... Çərçivələri qoyacam, pərdələri qoyacam, lazım olsa can güdənlə də gəzəcəm, lazım o həddi qoymaq üçün. Hətta təsəvvür elə zümrüt, bu hələ Braziliya söhbəti çıxmamışdı, hələ ilin əvvəlində bu Nərminin video çarxı dünyada birinci yerə çıxdı və s. və ilaxı Paris Hilton takibi aldı mənə komment yazanı. Xalq artistlərinin biri qayıdıb demişdi ki, bəs şeyin adın adı. Bu hamısı fake, yəni ki, fake, saxta profildir, şeyin, Paris Hilton öz profilidir, saxta profilidir. Yəni ki, çox, həmin o xalq artisti bəlkə də həyat təcrübəsi. Danışıram, stres yaşayıram. Həyat təcrübəsi və sənət fəaliyyəti bəlkə də mənim yaşımla ibarətdir. Mənə də doğulmamışdım. Durub nəyinə deməkdən ki, məsəl üçün, ona sual veriblər. Deməkdən ki, bəs bunu, hə, əla, nə yaxşı, biz qabağa gedirik bu sayədə də zəd. Bu hamısı fake-dir. Fake, o İnstagramdakı mavi quş gözlə girmir sənin. Ona görə də alışmışam. Bəlkə də elə qəşəyin bilirlər, sadəcə olaraq qabullənə bilmirlər. Bəlkə də milyardlarla pullar tökürlər ki, məsəl üçün, o dünya qapıları açılsın, açılmır. Bir manat cibimlə xərcləməmişəm, bircə manata. Bir ara lap dün dünyanın sosial şəbəkələrində, xəbər portallarında yayılmışdı bu söhbət. Yəni ki, ancaq məndən danışırdılar, məndən yazırdılar, İngiltərənin çox məşhur deyil, mail saytı və s. məndən yazırdılar. Xəbər buraxmışlar ki, hamısını pulla eləyir. Deməyəm, onda altında milyardlarla pulum olmalıdı ki, bu, yəni ki, fəhd eləyim. Yəqin onda o masterclass-a yığılıb gələnlərə nə qədər pul vermişdin gəlsin? Bilmirəm, də onu o. Bəs kimlərdən bizdə, heç oldu mu elə insanlar ki, gəlib, yalaqlarından səbələ, öpsünlər, aferin sənə anlar. Belə söyləyim, samolyotdan ilk düşən kimi havalimanında xanım təmizlik işinə baxırdı, öpürəm onu burada əllərindən. Elə birinci düşdüm, pasport kontrolü keçdim,
təmizliyə təmizləmək bilir, oğulsan, halal olsun sənə. Yəni ki, o sözlər mənim üçün nədir istəyir? Damla yazdı direktıma, Sevinç Sevil yazdı, Sevda Yahyayeva, hələ Instagramlarında da paylaşdılar. Sualları davam edəcəksin, çünki gözlərimi bağlayacağım. Ay, gözümü bağladı, ağzımı bağlamış. La voiture, je perds le fil. T'as pas un euro, fais pas de deal. Qadınlar çəkibini belə sağdan sola dönürlər. Onu ucu hamı kopyalar. Niyə onu bu dərəcədə kopyaladılar? Belə söyleyeyim. Əslində yaxşı bir şeydi bu. Yaxşı bir şeydi. Yaxşı bir şeydi. Nəyəsə irəliləyişini eləmişsən. Amma gərək insanların özündə də olsun o yeniliyi yaradıcılığı. Boyunlarına da almırlar axı. Bax, o pis şeydir ki, boyunlarına alıb demirlər ki, biz bunu ilk dəfə ondan gördük və yaxud da nədənsə. Bizim sənətçilərimiz sənin bu dərəcədə birdən-birə artıq bütün dünyada tanındığın ərəfədə. Aha. Hələ də gəlirlərmi yanına, yoxsa artıq ünlülər? Yox, hamısı da gəlir. Yəni ki, belə söyləyim, bayaqki sözüzə qüvvət. Manana belə çıxır ki, onda yaşlı nəsildir. Mananın hələ təzə 30... Ay, Mananın necə dəyişdi? 30 yaşı tamam olub, bayaq deyirlər ki, ancaq yaşlılar. Yox, gəlirlər. O da mən elə qoymuşam ki, o pərdəni, istədiyim sənətçini qəbul edirəm. Yəni ki, sırf ki, məsəl üçün, özüm zəng vurum, yalvarım, yox. Mən bilirəm ki, heç biri ilə deyəsə münasibətin yoxdur. Heç biri ilə özümə söz vermişəm ki, nə vaxt olar... Amma ayalar, həmişə belə deyirsən. Yox. Sonra mən görürəm sizi başqa stilistlərlə yan-yana. Yox, məndə heç vaxt elə şey olmayıb. Hamını şamil eləmirəm, məndən stajca böyük olanlarla çox gözəl münasibətim var. Onlar stajda böyük kim var ki? Ruha, Zahid, Dima, onlar müəllim kimi sayılırlar. Onlarla çox gözəl... Ruha xanımı tanıyıram. Onlarla çox gözəl münasibətdəyim və mən onlara qoyduğum hörməti nə vaxt ki, məndən sonra bu sahəyə gələn insanlar mənə qoyacaqlar və boyunlarını alacaqlar ki, yəni ki, məndən o tərəfi yoxdur. O zaman da münasibət olacaq. Münasibət olmayana qədər elə layihələrlə onları yavaş-yavaş morellərini bozuram. Növbəti aradı inşallah. Növbəti sirdi, amma o siri açıqlayım. Amma ola bilsin, dəyişildi. Çünki hələ təzə, həmin şirkətlə danışıqları təzə gedir. Abış. Wow. Ona görə də orada daha da böyük, daha da hələ danışıqları gedir, baxaq nə olacaq. Hətta belə söyləyim, görüntülər istəyirəm. Mütləq. Hətta inşallah qoy, yəni ki, onların alınsın danışıqlar. Ola bilsin, X magazinin kamerasını da götürdük və bir yerdə getdik. Rezümü tuturam burdan 4-cü hakimiyyət olan jurnalistlərə. Kimsə mənə söz atdı və onu şişirdirlər, daha magazin proqramları anonsaza da verirlər ki, flankəs anlara söz atdı, flankəs bütün hamıya şamildir, istər aparıcılara, istər jurnalistlara, xəbər portallarına, istər magazin verilişlərinin rəhbərlərinə, yəni ki, redaktorlarına, istər aparıcılara. Amma bu Braziliya məsələsini niyəsə görə işıqlandırmaq heç kimə sərf eləmədi, o qurur verici anları yaşamaq heç kimə sərf eləmədi. Ötəri keçdilər. Olsun, heç bir fərq yoxdur. Səbirli olsunlar, 2-3 ildən sonra mən tam uzaqda olanda, onda ümumiyyətlə məndən müsahibə almaq üçün 70 dənə kabinet gəzdirəcəm onları, şəxsiyyət vəsiqəsilərindən tutmuş, üzərindən gələn ətirinə qədər mən istədiyim kimi elətdirəcəm. Bax, burada da deyirəm. Alex stunning, Alex shining, Alex million dollar deals, where's my pen, bitch I'm signing, Alex those Balenciagas. Niyə görə aeroportda, üzr istəyirəm ifadəmə görə, xadiməçiyə maraqlıdır o mövzu, o sözləri mənə deyir havalimanında xadiməçiyə. Amma digər tamaşaçıya maraqlıdır o mövzular. Zaldan girirdilər tez bazar 1500 nəfərin arasında seçilmək üçün hansısa sualı verində Portuqal dilini, Azərbaycan
bu səsküydə çevirirdi. Və onu yarı düzgün, yarı düzgün olmayan sualımı mənə Azərbaycan dilində verirdi ki, seçilsin. Yəni ki, mən məcbur, ingilis dilini bilmirəm, mən ingilis dilində də danışa bilərdim, ingilis dilində dərsi verə bilərdim. İngilis dilində denən onda? Heç bir şey deyən deyil. Mən before, after, əvvəl sonra rolikları paylaşırdım. Tez götürüb paylaşırdılar, heç məndən icazə almadan. Və deyim ki, yaxşı da baxış yığırdılar. Çünki ona görə eyni bu da baxış yığacıydı. Atlan 2-3 dənə həqiqətən tərifə layiq bir layihədirsə, yazardın 2-3 dənə tərif sözləri qoyardın və hamı da qurur. Nəyiz, o birlik yoxdur. Yarın bundan öncə pullu bir proqram aldım Instagramdan, App Store-dan Instagram-a aid və o proqram elə bil illik bir məbləğ ödəyirsən, o sənə göstədir, yavrın adını, soyadını göstədir, bu filan profil sənə elə bil, sən qoyursan budilnik kimi, uvidamleniyə, məsələn, mən qoydum zümrüdə uvidamleniyə, zümrüt mənə hər dəfə girdikcə mənə dınq-dınq gəlir, yəni ki, zümrüt məni takib eləmir axı. Sizin münasibəti pis olan insanlar, girir, baxır. Hamısı girir, baxır, mən də belə qarara gəldim ki, okey, siz girirsiniz, amma takib eləmirsiniz. Problem yoxdur, mən də saxta profildən takib eləyərəm. Məkiyacımız bitdi. Sonlar nə idi rənglilər? O rənglilər daha belə papuazatsız siz. Abi, çoxal etmək onları. Yox, onları rəng qatdım. Tək bir rəngdə deyilim, elə mənim uğurumda ondadır. Mən, yəni ki, bir rənglə işləmirəm. Mən qara rəngi almaq üçün 77 dənə rənglər qatıram. Karnaval makyajı belə deyim, amma rənglər mənim həyatımın rəngləridir, əks etdirən ağ, qara və arada bir çəhrayı. Bir ara ilin əvvəlində xəbər çıxmışdı ki, onlar köçür, sonra özlərinə sual verdilər ki, məsəl üçün, üzr istəyirəm ifadəmə görə, daxili qurtdular ki, hə, nə oldu, bəs köçürdü, hələ də buradadır. Müsahibəmi diqqətlə oxumaq lazımdır. Mən müsahibəmi... Yox, yerim qalacaq öz yerimdə. Deyirəm, bax, gördünüz ki, bir ay buradayım, iki ay olmuram, bir ay buradayım, iki ay olmuram, belə. Üç ildən sonra artıq daim Fransa. Bulaq suyu, dağ havası, bulaq suyu, dağ havası. Ona qulaq asırdım. Belə, amma digər... Bu bulaq suyundan, dağ havasından məhrum olma heç vaxt. Heç bir zaman. Harada olursam, məsələn, bulaq suyu gətirək. Mütləq. Qoymayacam, bitsin müsahibə. İçim doludur. Deyir, üç il bundan qabaq ağlınıza gələ bilərdi ki, yəni ki, mən dünyada öz sözümü belə deyəcəm, tanınacam. Yox, əlbəttə. Üç il o tərəfə qoyayım, 15 il bundan qabaq sən məni bəziyirdin ki, atındadır. Hə. Mən də onu bağlı uşağıydım. Ona görə də istədiyimə nail olurum.